Salam dostlar. Heç fikir vermisinizmi? Bəzən bizə yaxşı davranan insanlardan çox bizi görməyən, bizə dəyər verməyən insanlara bağlanırıq. İlk baxışda bu qəribə görünür. Axı insan onu sevməyəni, sevənə yaxınlaşmalıdır. Amma həyat göstərir ki, bu bəzən əksinə olur. Niyə? Bu əslində mənim üçün ağır mövzudur. Ona görə ki, özüm də bunu yaşamışam öz həyatımda, münasibətlərdə, uzun münasibətdə. Və inanıram ki, başqaları da bunu yaşayıb. Bağlılıq mövzusudur bu. Çalışacağım bu mövzuya bugün qısa bir izah verim. Zəhmət olmasa videonu sona qədər izləyin və mənə də dəstək üçün bəyəndi düyməsini basın və dostlarınızla da paylaşın. Bu niyə belə olur? Problem nədədir? Psixoloji. Biz uşaqlıqdan şuuraltı proqramlarla gəlirik. Bizə yazılmış. Yəni biz bunun heç fərqində belə deyilik. Ona görə ki, biz o proqramlarla o qədər yaşayırıq ki, biz heç onun bizdə olduğunu heç fərqində belə deyilik. Bəzən biz münasibətlərdə istəyirik ki, bizi seçsinlər, bizə dəyər versinlər. Məndə misal üçün uzun müddətli münasibətlərdə necə olmuşdu? Mənim dərsizliyim olduğu üçün, yəni uşaqlıqda mən o proqramı özümdə daşıyırdım, heç bunun fərqində deyildim. O münasibətlər əslində mənim gözümü açdı. Daha doğrusu o insan. Mən istəyirdim ki, daim mənə qarşımdakı xanım mənə dəyər versin, mənə dəyər verdiğini göstərsin, nəyinsə, bilmirəm, hansısa əməllərinə bunu mənə göstərsin. Sanki olmayanda düşünürdüm ki, deməli məni sevmirlər. Sevmirlər də, mən deməli bu münasibətlərdə sevilən tərəf deyiləm. Amma sağlam münasibətlərdə bu belə deyil. Sağlam münasibətlərdə sən öz dəyərini sübut etmə məcburiyyətində deyilsən. Biz istəməməliyik ki, qarşı tərəf bizə dəyər versin. Bu normal, yəni normal münasibətlərdə belə deyil. Yəni qısacası sən düşünməməlisən ki, bu səni əgər xanım səni seçmirsə və yaxud da ki, xanımsansa kişi səni seçmirsə, o səni sevmir. Çünki əgər siz sağlam münasibətdəsinizsə, sevgi mübarizə olmalı deyil. Sən davamlı kiminsə diqqətini qazanmağa çalışırsansa, bu sevgi deyil. Əgər o insan səni seçmirsə, bu sənin dəyərini az olması demək deyil. Yəni ağır mövzudur, bilirəm, çünki özüm də bunun üzərində yaşadığım üçün və bunun uzun müddətdən sonra uzun müddətlərindəki bu müddət 1 il oldu, səhv etmirəmsə, mən də hətta 1 ildən çox
ayılması, bunlardan nəticə çıxarması falan. Bu pərdə açandan sonra gördüm ki, mən sağlam münasibətlərdə deyilmişəm. Ona görə sən əgər sevgini qazanırsansa, qısacası bu sevgi deyil. Bu sadəcə bir bağlılıqdır. Və bağlılıq sevgi yox, əsl sevgi yox. Bağlılıq hər zaman acı yaşadır. Kim ki münasibətlərdən sonra o bir-birini yaşaya bilmirəm, mən sənsiz ölərəm deyirsə, inanın 100% deyə bilərəm ki, sizə orada sevgi olmayıb, orada bağlılıq olub. Saf sevgi heç vaxt sənsiz ölərəm, o deyil. Bağlılıq deyil. Saf sevgi seçimdir. Mən səninlə yaxşıdır, sən də mənlə yaxşıdır. Necə? Okey, sən olmasan da olar. Amma bir yerdə biz daha yaxşıyıq. Amma sənsiz də olar. Okey. Okeydir. Mən okeydir. Biz bunu səhv salırıq. Həqiqətən səhv salırıq. Çoxumuz səhv salırıq. Emosiyalar o qədər bizdə, belə deyim, içərdə oynayır ki, biz onu sevgi ilə səhv salırıq. Bağlılıqla səhv salırıq daha doğrusu. Əgər sən də bu videoda biraz özrü gördünsə, zəhmət olmaz şər bölümünə yaz, öz hekayəni paylaş, mən sənə cavab yazacağım. Bütün kommentlərə cavab verirəm. Düşünürəm ki, çoxumuz belə bir sevgi ilə rastlaşmışıq. Ona görə kanalımı izlə, yenə belə bir mövzular çalışsam toxunum. Ən azı gündə bir dənə video çəkmək istəyirəm. Alınsa təbii ki. Oldu. Çox sağ olun ki, bura qədər səbirlə məni izlədiniz. Növbəti videolarda görüşmək. Ümid elə özünüzə yaxşı baxın.